Əl ədalətli təqdim edir. O tərəfdən uca görürsən, güllə səsləri sənə ateşlə gəlirlər, sürətlə güllələr gəlir. Bilirsən ki, vurmursan ona. O yad adam gələn, o can yandıra bilməz mənim torpağımı. Gəlcəyin əslə bir tövsiyə edəsiz. Arzulayaram ki, oğlanlarımız mərd olsun. O telefonla danışırdım, mən də istəyir-istəməz belə bir təyər olurdum öz-özümə. Vətən qoruyan oğlanlar 92-ci illərdə də olubdu. Bəli. İndi də var və gələcəkdə də olacaq. Salam, əlbəttiniz xeyir, dəyərli dostlar, dəyərli izləyicilərimiz. Bugünləri mən 1992 və 1994-cü ildə Qarabağ döyüşlərində qəhrəmancasına döyüşmüş Azərbaycanın mərd və igid oğlu İsmailov Teymurun ocağındayam. İstərdim elə Teymur müəllimi tanıyaq. Hər vaxtınız xeyir, xoş gördük sizi. Xoş gördük. İlk öncə sizə təşəkkür edirik ki, bizi evinizə, ocağınıza çağırdınız, var olun. Və tamaşaçılarımız da sizi tanımaq istərdi. Salamlayın və istərdi ki, özünüz haqqında məlumat verəsiz, zəhmət olmasa. Mən 1992-ci ildə bu müharibə vaxtı başlayanda o vaxtda televizorda göstərdilər, ANS-dən deyəsən göstərdilər ki, Xocalı Aqsabından sonra biz qeyrətdə olar, vətəni müharibə qorumaq üçün gəlsinlər, yazdılar da orada. Həmin o çağırışla demək olar ki, elə ruhlandım və vətən üçün, vətəni qorumaq üçün mən də getdim. Hamı kimi 96-cı il qutarana qədər müharibədə olduq, döyüşdə olduq, uşaqlarla geyirdik. Üzr istəyirəm, döyüş yolunuz hardan başladı? Qubatlıdan birinci başladı. Orada 17-si oktyabrda, elə 11-i biz getdik Qubatlıya, 17-si mən yaralandım. Gətirdilər mənə Bakıya. Bir ay yatdım onda, Valinisada. Bir aydan sonra təzədən qayıtdım Həvisiyə. Yenə getdik biz. Qubatlıya yox, ondan sonra biz Laçının Güləbək kəndinə. Orada döyüşünüz davam elədi? Orada döyüşlər davam elədi. Onda biz haradasa bir iki aya yaxın orada döyüşlərdə iştirak elədik müəyyən yerlərdə. Ondan sonra bizim rotamızı oradan çıxartdılar. Gəldik biz istirahətə, hərbisiyə. Biz komandirovka geyirdik, kəşfiyyətə geyirdik. Bizi göndərdilər kəşfiyyətə. Pozisiyalarda dayanırdıq. Nə bilim, hər yerdə. Döyüş bölüyünüz neçə nəfərdən ibarət idi? Yəni, əskər sayı və ümumən zabit sayı? Zabit o vaxtda az idi. Az idi? Ha, az idi. Elə özüm heç zabit deyildim, könüllü getmişdim. Amma komandir acilən kimi fəaliyyət göstərdim. Komandir zot kimi fəaliyyət göstərdim uşaqlarla. Əskərlə döyüşdə, orada, pozisiyada, qardaş kimi insan. Bəli. Amma o ki, gəldi ki, kazarmaya gəlsən, hərbisiyaya qayıdırsansa, onda o əskər, əskər deyil, zabit. Amma döyüş bölgəsində sən qardaşsan, istər-istəməz. Bir-birini başa düşmək üçün anlayışı, bir yerdə oturursan, söhbət edirsən, istər-istəməz o sənə başa düşür, sən onu başa düşürsən, nə cəhəti olursa başa düşmürsən, sən ona fikir verirsən. Yəni ki, rahat olsun. Yəni, əskərlə bir yerdə olmalısan. Olmasan, sən qıraqda olsan, tutar ki, sabahlara döyüş başlayandasan, necə başa salarsan orada? Demirsən ki, filan kəs gəl buraya, gəl ora. Hər günün öz döyüş tapışırığı var da, yəni öz taktikası var da. İndi sizdə də fərqli-fərqli olurdu. Fərqli-fərqli. Ən yadda qalan döyüş tapışırığı? Bilirsiniz orada döyüşdə necə olur? Döyüşdə ancaq sən, bir, elə bir serialda bir fragment üzərindəsən. Sənə tutar ki, 15-20 metr qıraqdan sənə xəbərin olmur. Ancaq öz mövqeyində. Ancaq düşünürsən ki, bax, mənim bu ərazi bu mənimdirsə, sən buranı qorumalısan, çalışmalısan onu. Yoxsa qıraqdan nə olursa onu başa düşmürsən axı. Ola bilər, necə başa düşürsən, kimsə xəbər eləsin qıraqdan ki, yəni nəsə bir hadisə baş verərsə. Onda hə, ya kömək edirsən, ya kömək gəlirlər, lazım olanlar, bax, belə sənə bir qaydada döyüşlər gedir. Biz onda pozisiyada dayanırdıq. Nadasa bir 700-800 metr kənardan onlar da tranşe qazdırırdılar. Deyəsən bizim əsrlər idi, kimi idi. Heç yalmaqa gəlmiş çox da. Nəsə, biri də çıxırdı orada erməni dağısı. Belə gizic hərəkətlər eləyirdi, girirdi. Avratını qayıdırdı tranşeyin içinə. Mən də uşaqdan snayperi götürdüm.
koydum, nişana tuttum onu. Bir tane güllə attım, bu gizlendi. İkinci güllə attım, bu yine gizlendi. Onun yerini bildim ki, o haradan çıkmalıdır, harada girmelidir. Həmin toskanı da tuttum, elə çıxan kimi də vurmuşam. Hansı saat, yəni bu saatlarda oldu, bu gecə saatlarında? Yox, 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 səhərə yaxın idi. Səhərə yaxın idi, 93-cü ildə oldu bu. Vuranda tutaq ki, düşməni. O tərəfdən uca görürsən, güllə səsləri sənə ateşlə gəlirlər, sürətlə güllələr gəlir. Bilirsən ki, vurmuşsan ona. Onda əmin olursan ki, vurmuşsan. Həm də baxma, istəyirsən, sniper idi, gördün axı, çıxan kimi. Bu da Laçında baş vermişdi? Yox, o olmuşdu Füzulidə. Füzulidə. Hə, Laçında yox. Biz dayanırdıq posta. Dağlıqdı, meşəlikdi hamısı da özə. Hələ Qubadlıdan özü Laçında. Orada həm də meşəli idi Qubadlıda. Bir yaşlı kişi gəldi ki, biz də güllə atırdıq da. Bir iki düşmən qarşıdadır o yüksəklikdə. Bir yaşlı kişi gəldi. Hə, deyir ki, bizə güllə atmayın da çox. Mən də soruşdum ki, nəyə görə? Onlar atırlar, biz də atırıq da. Dedi, o atasız gülləni sabah hücum eləyərlər. Bu çıxdı, getdi. Nəsə, axşamı yağış yağdı. Yağışdan sonra qara keçdi. Bir neçə gün qaldı orada. Sonra bizi düşürdülər aşağı. Dedilər, qız qəbri tərəfdə, Laçının qız qəbri tərəfində. Orada kömək istəyirlər. Bizi bir qrupa göndərdilər ora. Biz getdik, həmin o Güləbərtdən keçəndən sonra bizim maşını orada patlatdılar. İndi bilmirəm, miniyyət düşdük, ya bizi vurdular. Amma bilirəm ki, bir dənə maşının içində oturmuşdu, bir dənə səs eşitdim ki, bam, ipso, daha heç nə yadda gedir deyil. Bir də ailə sanki, görürsən ki, ailəm qarışıb bir-birinə, rəhmətə gedən rəhmətə gedir. Sağ qalan da sağ qalıb köməkli eləyir, bax belən sənə. Döyüşdə gedən zaman təminat, yəni maraqlı ki, yəni sizə təminat gəlirdi, yoxsa? Yəni, iman, geyim, yeyinti, ərzaqların gəlməsi, yəni çatdırılması çətin idi? O vaxtı gülləni də verəndə ekonomiyla verdilər. Yəni, çox atma gülə, çətin idi biraz. İndi şükür Allah, bolluqdur hər şeydən. Bu döyüşləri yəqin izlədiniz də siz, bu gün döyüşləri izlədiniz siz və mən inanıram ki, yerə orada olmaq istəyirdiniz ki, yəni döyüşəsiniz. Bəli, bəli. Vətən qoruyan oğlanlar 92-ci illərdə də olubdur, indi də var və gələcəkdə də olacaq. Vətən elənsinə oğulsuz deyil, yaxşı oğullar həmişə var vətəndə, cimboli bizim Azərbaycan torpağında. Döyüş yoldaşlarından indi yəqin kimlərinizə danışırsınız da? Bəli, bəli, münasibətdə olaraq görüşürük, eləyirik hərdən bir dənə. Söhbət edirik, xeyirdə, şəhərdə iştirak edirik. Demək ki, dünyanın bir çox ölkələrində döyüş taktikası var da. Məsələn, NATO sistemi var, Rusiyanın öz sistemi var. Məsələn, yaxın şərqdə onların öz döyüş yolu var. Məsələn, siz hansı döyüş taktikası ilə döyüşürdünüz? Biz Rus. Rusiya. İndi ki, NATO sistemi bizimkilər istəyirsəməz, indi Türkiyədə gəyib kurs keçirdilər. O daha mükəmməldir. Mən elə düşünürəm. Mənki Rus döyüşləri. Döyüşləri. Həm də bilirsiniz necədir? Vacib deyil ki, nə döyüş olsun. Əfqanlar tarix boyu ilə müharibədədirlər. Ora həm NATO gelib, həm obisi gelib, həm bubisi gelib. Məli. Amma nə olub heç nə? Vətəni sevmək lazımdır torpağa. O yad adam gələn, o can yandıra bilməz mənim torpağıma. Onun fikri vətən deyil, onun fikri işğaldır. Amma mən isə, öz torpağındayım. Mən isə torpağımı qorumaq istəyirəm. Onun yolda istəyirsəməz, biz qalib gəlməli idik və gəldik də. Məncə, düşmən muzlu döyüşlərdən istifadə edirdi döyüşlərdə. Çünki, yəni, indi bilməm, o 92-94-də istifadə edib yoxsa yox, amma ediblər. Bəli. Elə 92-də və 94-də də hamısı ruslar idi, demək olar. Rusun texnikası, rusun silahı. Təsvir edin ki, o vaxtı biz gedəndə postlara zatda bizə verilirdi güllə az, amma ermənilərdə çox idi. Ne üçün? Onun ki, ruslarla, silahla, hər şeylə avspeç edirdi. Mən demirəm, tutaq ki, o nəyəsə bir prilogdur ki, torpağı işğal olunsun bizim. Amma baxma, yaxçı oğlan da istəyirəm,
döyüşəndə axıyan olsun öz silahına, öz vətəninə, öz xalqına. Siz hansı tarixdə yaralandınız? Mən 92-ci ilin 17 martında yaralanmışam. Hansı istiqamətdə? Laçının qız qəbri tərəfə gedən istiqamətdə. O vaxt bizi köməyə göndərdilər ora. Bir də 95-dən mən yaralanmışam. Bu döyüş taktikasında belə bir şey eşitmişəm ki, açıq döyüş, qapalı döyüş. Yəni açıq döyüş birbaşa hücum döyüşü adlanır. Qapalı döyüş isə bayaqlar snayper məsələsini qeyd etdiniz. Məsələn, bu orada yəni düşmən gözləmir də hansı tərəfdən, hansı mövqeydən demək döyüş başlayacaq. Yəni sizdə açıq döyüş olub yoxsa qapalı döyüşlər çox? Yox, açıq döyüş olmayıb çox. Ən çox qapalı olub. Dağlıq, meşəlik tərəfdə. Görmə zəif olur da orada. Görmə açıq məsafəyə və Ağdam istiqamətində açıq məsafələr idi. Fizuli tərəfdə açıq məsafələrdir. Düz orada təpələrdir, amma açıqdır da, meşəlik yox idi çox. Gedirdik, məlumat toplayırdıq. Nə məlumatları? Texnikaların məlumatlarını, postların yerləri. Biz bu mina təmizlənmə, bu sapyor bölü deyirlər də. Orada mina təmizlənməndə necə? Yəni, sizə dəstək gəlirdi də? Hər qrupda bir dənə sapyor olurdu da. Sapyor həmişə qabaqda gedir. Bizdə o döyüşədə gedəndə sapyor gedirdi, arxasıca da biz kolonla çıxırdıq. Amma bu kəşfiyyat böyle idiniz. Kəşfiyyat bilirsiniz ki, biraz məsuliyyətli, çətindir. Yəni, insan özü də orada ən azından bilirsiniz ki, hansı bir... Bəli, stres keçirdi, düşmən arasındasınız. Yəni, o stres keçirdimsiniz də yəqin ki, çətindir. Hamı kimi. Kim ki kəşfiyyatlı olur, hamı da stres keçirdir. İsimdən qarışıq. Amma bilirsən necədir? Qorxunu gələsən, məğlub eləyəsən, qorxuya qalib gəlməyəsən. Qorxu istəyirsəməsə, hamıda var. Bir var ki, sən o hövsələ üçünü olayıb saxlaya bilirsən o qorxunu. Amma bir də var ki, sən özünü saxlaya bilmirsən, başlayırsan ya panika, ya nə bilim nə, başqa hərəkətlər. İlkin yardım olaraq, məsələn, özünüzə və ümumən cəhbə yoldaşlarınıza, məsələn, sizə orada tapışırır ki, ilkin yardım, məsələn, yaralandınız, ilkin yardım nə olmalıdır? İlkin yardım birinci promidol verdilər, bizə paketdə verdilər, medisinski. İçində də iynəsi olurdu. Ağdərədə o vışqa deyirlər, qlobus deyirlər. O vaxtı biz ora hücum eləyəndə bizim komandir zorumuz da yaralanmışdı. Deməli, onda səhərə yaxın idi da biz çıxdıq vışqıya. Bir dənə bizim orada rotamızda bizim zor çıxmışdı. Həmin o yüksəkliyə bir dənə postu biz götürdük. İkinci postu götürə bilmədik. Səhər açılır durcaq, gördük ki, hamısı dağılışıb, komandir zorumuz da yaralanmışdı. Uşaqlara dedim ki, davay, götürün yaralılara, düşür aşağı. Ne üçün ki, səhər erməni gəlsəydi, həm arxadan, həm də böyür tərəfdən bizi vuracaqdı. Qabaqda hündür dağlar idi, aşağıda belənsən sarı otlar da hamısı. Orada komandir zorluğumuz yaralanmışdı və baxma, platqada afarlar, bu da ağrıyır. Saxladı, dedim saxlayın, saxladılar, bir dənə iğnədən vurduq promidolu, indi getdi, daha işi gedirdi. Və ondan sonra səsini çıxartma. Necə ki, o iğnəni vuran kimi ağrı hiss eləmirsən da. Mənim özüm də 92-də yaralanda mənə vurmuşdur iğnəni. Yəni elə şey bilməmək mümkün deyil. Əskərlərin hamısı bilir. Çünki qan itirmədən çox əskərlər. Birinci növbədə onlar gəlirdi biz hələ 92-ci illərdə. Eşitdim ki, siz tərtib olunmuşsunuz. İstərdim elə çəkiş qrupamızı göstərəsiniz zəhmət olmasa və bir məlumat verəsiniz. Məndə hərbi xidmətə gələn medaldır, bir də Azərbaycan bayrağı ordeni. Azərbaycan bayrağı ordeni. İstərdim, dəyərli dostumuz Azərbaycan göstərsin. Neçənci illərə tərtif olundunuz siz? Bunu 94-95-də. 94-95. Gələcək nəslə sizin tövsiyələriniz, çünki siz döyüş yol keçmişsiniz, yəni bilirsiniz ki, ən azından təcrübəniz var, vətənpərvərliyi, ruhunuz yüksəkdir. İstərdim elə bu layihəmizin sonunda, verilişimizin sonunda gələcək nəslə bir tövsiyə edəsiniz.
gələcək nəsillərinə arzulayaram. Arzulayaram ki, oğlanlarımız mərd olsun, qeyrətli olsunlar, böyük kiçik yerini bilsinlər. Vəssalam. Onu istəyərdim. Allah kömək bizə olsun. Başqa işinə. Allah sizi var eləsin. Hamıya can sağlığı. Torpaqlarımız işğaldan azad olandan sonra gedirmişsiniz mi? Yəni olmuşsunuz? Xeyr. Hələ yolumuz düşməyib o tərəfə. İnşallah sağlıq olsun, gedərik. Mən inanıram ki, ora gedən kimi, yəni ilk öncə ora, yəni köhnə getdiyim yerə anları yada salacaqsınız. Göz yaşlarıyla qarşılayacaqsınız. Çünki insansın böyük bir ruhdur. Bəli, bəli, bəli. Bu, mənim bir cəhbə yoldaşım bu 2020-ci ilin döyüşlərində də olub iştirak eləyibdir. Həsanov Elxandı. O telefonla danışanda mənə danışırdı. Dedi ki, Temur, getdim o Güləvərddə biz olduğumuz yerlərə. Hə, o telefonla danışırdı, mən də istəyir-istəməz belə bir təhər olurdum öz-özümə. Belə. Milli söhbəti yox ki, canlı gəyib görmək daha başqa cür həyəcanlı olar. Başqa hissələr. Demə olar, bizim yəni, o döyüşdə ki, olmuşsunuz, oraların qarış-qarış tanıyırsınız. Bəli, olduğum yerləri. Amma baxma, indi çox vaxt keçib daha. Dağılıblar ermənilər. O, biz gördüyümüz kimi deyil. Demək olar. 30 il ərzində daha nə günə sahiblər ona düşmən. Onda çəkiliş də yox idi, düzdür? Bir gələn bir dənə çəkiliş mən orada gördüm. Körpünün altındaydım mən orada. Yoxsa körpü, kanalın qırandaydım yanından çıxıb. Haradasa. Mingəçevir çəkiliş idi. Mən soruşdum ki, haradan gəlmişsiz çəkməyə? Deyir Mingəçevirdən. Mən uzaqdan idi mənə belə çəkdirə, mən də avtomatımı təmizdirdim. Səhəsi günü idi. Və salam, daha belə çəkiliş uzat. O da gəlmişdi, deyəsən, Mingəçevir uşaqlarını çəkildi. Orada. Allah köməyiniz olsun. Allah sizi var eləsin. Allah sizə can sağlığı versin. Övladlarınız var. Bir oğlum var. Allah saxlasın. Sağ ol. Onun gözəl gününü, şad gününü görəsiniz. Patrondaş belində, tüfəng əlində. Kestin neçə-neçə alovdan, otdan. Vuruşdun qeyrətlə vətən yolunda. Səni qorxutmadı tökdüyün alqan. Qorxuya düşmədin güllə selindən. Atıldın döyüşə qorxmaz nər kimi. Bildin ki, unutmaz heç zaman vətən. Öz cəsir oğlunu, igid mərdini. Qırıb tükətdiyicə yağı düşməni, heç zaman özünü öyən olmadın. Əskər paltarını geyinən gündən, diz çöküb başını əyən olmadın. Fəxr edib adınla bir ata kimi, aldığın ordenlə fərəhlənmişəm. Sən dağı döndərdin bil ürəyimi, silindi gözümdən həsrət, kədər, qəm. Dostlar, əziz izləyicilərimiz, bugünkü verilişimiz də gözəl insan İsmailov Teymurun ocağından idi və gördüyünüz kimi
ümumi döyüş yolundan danışdı. Gənc nəsil üçün böyük örnək oldu. Vətənpərvərlik ruhunda böyümək üçün və 44 günlük döyüşlərdə şükür Allaha ki, 30 ildən sonra biz doğma torpaqlarımızı, doğma Qarabağımızı işğaldan azad etdik. Əlbəttə ki, belə şəxslərə görə, belə igid və qəhrəman Azərbaycan oğullarına görə mən sizə əl-ədalətli, sağ ol demirəm, hələlik deyirəm. Əl-ədalətli təqdim edir.